Salam, hər vaxtınız xeyir olsun. Bugünkü buraxılış imtahanının qrammatika sualları ilə sizə tanış edirik. 27-ci sualdan başlayaq. Köməkçi nitq hissələri ilə bağlı sualdır. Bağlayıcı və ədat işlənmiş sıranı müəyyən edin. Burada olacaq Y bəndi o cümlədən kaş, o cümlədən bağlayıcı, kaşda arzu ədatı, o cümlədən iştirak bağlayıcısı. 28. Həmcins mübtədalı cümləni müəyyənləşdirin. Bildirir sualda. Həmcins üzvlərə aid bir sualdır. A bəndində yazılıb ki, daşlı, kəsəkli səhrada böyük şəhər salınmışdı. Burada həmcins təyinli cümlədir. A bəndində daşlı, kəsəkli səhrada həmcins təyinlidir A bəndində. B bəndi dünəndən nə yatır, nə də dincəlirdi. B bəndində həmcins xəbərli cümlədir. Doğru variant C bəndindədir. Böyük də, kiçik də meydana axışırdı. Kim axışırdı? Böyük də, kiçik də. Və göründüyü kimi bu həmcins mübtədalı cümlədir. Bizdən də istəyirdi həmcins mübtədalı cümləni tapmaq. 29-da nümunələr əsasında uyğunluğu müəyyən edin. Birinci cümlədə mən gələndə yağış yağırdı. İkinci cümlədə mən gələndə mağazadan kitab aldım. Bəndlər A-da zərfliyin mənaca iki növü işlənib. B mübtəda isimlə ifadə olunub. İkinci dərəcəli üzvlərdən yalnız biri işlənmişdir. Əmir cümləsidir. İlk söz cümlədə kim sualına cavab verir. Birinci təhlilə baxırıq. Birinci cümlədə mən gələndə yağış yağırdı. Nə edirdi? Nə edirdi? Yağırdı xəbərdir. Nə yağırdı? Yağış mübtəda. Nə zaman? Mən gələndə. Yəni feili bağlama ilə ifadə olunan zərflikdir. İkinci cümlədə mən gələndə mağazadan kitab aldım. Aldım xəbərimizdir. Mən mübtəda şəxs əvəzliyi ilə ifadə olunub. Haradan? Mağazadan. Nə zaman? Gələndə. Gələndə də feili bağlama ilə ifadə olunan zərflikdir. A-da yazılıb zərfliyin mənaca iki növü işlənib. Zərfliyin mənaca iki növü işlənən ikinci cümlədir. Ona görə də ikiyə yazırıq A-nı. Mübtəda isimlə ifadə olunub. Baxırıq, mən gələndə yağış yağırdı. Yağış burada mübtədamız həqiqətən də isimlə ifadə olunub. Ona görə də 1-ə B gedəcək. İkinci dərəcəli üzvlərdən yalnız biri işlənmişdir. İkinci dərəcəli üzvlərdən baxırıq. Gələndə. Nə zaman? Gələndə. İkinci dərəcə üzvlərdən yalnız biri zərfli işlənib. Bu da birinci cümləyə gedəcək BC. D əmr cümləsidir. Heç birində yoxdur. İlk söz cümlədə kim sualına cavab verir. Y də gedəcək ikinci cümləyə mən. 30-cu sualda birinci feili bağlama hərəkətin tərzini bildirir. 2 feili bağlama hərəkətin zamanını bildirir. Düşmən qorxub geri çəkildi. Burada səbəb var. Əsmər xala pəncərəyə yaxınlaşanda oğlunu gördü. Əsmər xala oğlunu nə zaman görür? Pəncərəyə yaxınlaşanda. Burada pəncərəyə yaxınlaşanda feili bağlama hərəkətin zamanını bildirir. Ona görə də 2-yə aid olacaq B. Uşaq ayağını yerə dirəyib ayaq üstə durmaq istədi. Burada isə tərsi var. Necə ayaq üstə durmaq istəyib? Diriyib. Ona görə də 1-ə gedəcək C. Ana içəriyə keçər-keçməz telefon zəng çaldı. Nə zaman? Keçər-keçməz. Ona görə də hərəkətin zamanını bildirir. Feili bağlama hərəkətin zamanını bildirir. Burada da D 2-yə aid olacaq. O əllərini qoynuna qoyub bir kənarda dayanmışdı. Necə dayanıb? Hərəkətin burada da tərzini bildirmə var. Ona görə də 1-ə aid olacaq C, Y, 2-yə də aid olacaq B, D. Burada da bizim
variantımız olacaq C variantı. Bir balaca boyu var, dam dolusu toyu var. Bir balaca boyu var, amma dam dolusu toyu var. Burada da bizim qarşılaşdırma bağlayıcımız işlənməlidir. Düzəltmə sözləri müəyyən edin. 32-ci testimiz bunu tələb eləyir. Bilirsən, düzəltmə sözləri. Birinci dilə, dilək, diləmək feilindən dilək ismi yaranır. Ona görə də birinci sözümüz düzəltmədir. Kələk sadə sözdür. Oyaq sadə sözdür. Dayamaq feilindən dayaq ismi yaranıb. Ona görə də dördümüz düzəltmə sözdür. Qovaq sözü sadədir. Bəzək sözü də bəzəmək feilindən yarandığına görə variantımız, düzgün variantımız 1, 4, 6 olan B bəndi düzgün cavabdır. 33-cü testimiz bizim sifət mövzusunun dərəcələrinə aid olan bir test nümunəsidir. Ona görə də A bəndində möhkəm zəncirlər qaramtıl dəmirə bərkidilmişdir. Burada azaltma var, qaramtıl, amma bizdən adi azaltma və çoxaltmanı istəyir. Qablar tərtəmiz ağ süfrəyə düzülmüşdür. Burada çoxaltmada adi dərəcədədir. C variantında isə ağ, sarımtıl və tünd qırmızı çiçəklər göz oxşayırdı. Ağ adi dərəcədədir, sarımtıl sifəti ımtıl şəkilçisi ilə azaltmadır və tünd qırmızı, tünd sözü ilə yaranan çoxaltma dərəcəsində olan sifətimizdir. Ona görə də C variantında doğru cavab C variantı olacaq. Hansı sözdə nöqtələri yerinə Q hərfi yazılmalıdır? Yəni burada hansı sözdən sonra sait gələcəksə o qığı əvəzlənməsi olacaq. Hansından samit gələcəksə bu Q hərfi yazılmalıdır. Qonağa olacaq, qonağa A variantında. B variantında olacaq qışlaqda. Çünki dam şəkilçisi samitlə başlanan şəkilçidir. C variantı olacaq yarpağı. D olacaq buruğun. Y də olacaq dağlar. Düzgün cavab qışlaqda. 35-ci sualımız qeyri-müəyyən şəxsli cümləni müəyyən edin soruşulur bizdən. Qeyri-müəyyən şəxsli cümlələrin xəbəri üçüncü şəxsdə olmalıdır. Deyəsən tibb məntəqəsində işləyir. Yəni o deyəsən tibb məntəqəsində işləyir. Burada üçüncü şəxsin təkindədir. Demək ki, bu cavab doğru deyil. Onu nahaq yerə gözdən salıblar. B variantında belə qeyd olunub. C-də yazılmayan kitabı vərəqləməzlər. Bu iki variantın hər ikisində xəbər üçüncü şəxsin cəmindədir. Sadəcə onu nahaq yerə gözdən salıblar və yazılmayan kitabı vərəqləməzlər. Buradakı cümlələrdən biri, yəni onu nahaq yerə gözdən salıblar. Doğru olan variant budur. Çünki yazılmayan kitabı vərəqləməzlər. Bu ümumi şəxsli cümlədir. 36-cı sualda hansı cümlədə mübtəda feili sifət tərkibi ilə ifadə olunub? Bu rəsmləri çəkən mənim böyük əmimdir. A variantında qeyd olunub və B variantda danışanlar bu məsələdə ancaq Cavada günahkar bilirdilər. Şagirdlərimiz bu testdə ən çox səhv eləyiblər ona görə ki, danışanları götürüblər. Danışanlar əslində feili sifətlə ifadə olunub, amma bu rəsmləri çəkən, feili sifət tərkibi ilə ifadə olunan A variantındakı bu rəsmləri çəkən mənim böyük əmimdir. Kimdir? Mənim böyük əmimdir. Kim bu rəsmləri çəkən?